أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والعاديات ضبحا فالموريات قدحا فالمغيرات صبحا والعاديات ضبحا فالموريات قدحا فالمغيرات صبحا فأثرن به نقعا فبسطن به جمعا إن الإنسان لربه لكنوت وإنه على ذلك لشهيد وإنه لحب الخير لشديد أفلا يعلم إذا بعثر ما في القبور أفلا يعلم إذا بعثر ما في القبور وَحُشِّلَ مَا فِي الصُّدُورِ إِنَّ رَبَّهُمْ بِهِمْ يَوْمَئِذٍ لَخَبِيرٌ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار سلام الله Muhammed salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnnallaha ve melâiketehu yusallûne ale'n-nebiy. يَا أَيُّهَا الَّذِينَ آمَنُوا صَلُّوا عَلَيْهِ وَسَلِّمُوا تَسْلِيمًا اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين Rabbi yassir ve la tuassir sahil aleyne ya rabbel alemin. Qalal hakim fi muhkem kitabihil kerim. A'udhu billahi mineşşeytanil la'inir recim. Bismillahirrahmanirrahim. Minel mu'minina ricalun sadagu ma'ahadullaha aleyh. Feminhum men qada nahbah. Feminhum men yantadir. Ve ma beddelu tebdila. Sadakallahul aliyyul azim. Peygamber alı peygambere salavat seçirdi. Allahümme salli
Allah'ın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, səsinizi eşidən hər kəsə. Allahdan diləyək, Allah bizi ölərki günədək din-i İslamda və əhl-i beytin yolunda sabit qədəmlərdən qərar versin inşallah. Allahdan diləyək, bu başımıza gələn olay, bu hadisələrdə, bu müsibətlərdə, bu fitnə fəsadlarda, imtihanlarda Allah bizi imtihandan üzü ağ çıxanlardan eləsin inşallah. Və bu məclislərin nəzarətçisi ki, ağamız İmam-ı Zaman əleyhissalam özüdür, Allahdan diləyək, Allah o həzrətin zuhurunu təcil eləsin və bizlərin də o həzrətin zuhurunda dəyərli, layiqli dostlardan, sirdaşlardan, həqiqi xidmət edənlərdən eləsin inşallah. Bildiyimiz kimi, xalqımızın ənənəvi olaraq illərləndir bu Tasua gecəsi, Qəmər-i Muniri, Bəni Haşim, Babül Həvaic, Həzrəti Əbəl Fəzlin adı ilə bağlı, onun zikri müsibəti ilə bağlı bir gecə kimi qeyd eləyiblər və onu qeyd eləyim ki, ərəb dilində Tasua, Yomul Tasia 9-cu gün deməkdir. Yəni, İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının artıq mühasirədə, Kərbəlada 9-cu günüdür və Aşura da 10 deməkdir. Yəni, Mühərrəm ayının 9-cu gecəsi, 9-cu günü və 10-cu günü anlamındadır. Tasi və Aşir, Tasua və Aşura. Və məhz bu gecə hədislərdən bizə tövsiyə olunub, dua gecəsidir, istiğfar gecəsidir, rəhmət, tövbə gecəsidir. Çünki bu gecə sabahları artıq şəhid olacaq xəbərlərini İmam Hüseyn əleyhissalam öz yaru ənsarına bildirdi. Allah Taala mübarək Əhzab surəsinin 23-cü ayəsində buyurur, Minəl mümininə sadaqu mə əhədullahə aleyh. Möminlər iman əhli arasında elələri vardır ki, elə kişilər, elə insanlar var ki, onlar Allaha verdiyi əhdləri tutublar. Fəminhum mən qada nəhbəh. Onlardan elələri, bəziləri verdiyi əhdi əməl eləyib, Allah yolunda canından keçib şəhid olub və minhum mən yəntadir. Bəziləri də həmin o əhd bağladığı, verdikləri sözü günü gözləyirlər. Və mə bəddəlu təbdilə. Verdikləri sözdə əsla sözlərini dəyişməzlər, fikirlərindən yayınmazlar. Bəli, məhz Kərbəla şəhidləri o şəhidlər idi ki, Allahla bağladığı əhdlərə sadiq qaldılar və bu gün də bu gecə bizim bu məclisə İmam Həsən əleyhissalamın adına olan məscidə cəm olmaqda məqsədimiz elə o əhdi təzələmək anlamındadır. Yəni, biz bura toplaşmağımızla, cəm olmağımızla ata və qardaşlarım, ana və bacılarım, yəni biz Hüseynin yanında xanım Zeynəb salamullahi əleyhanın yanında uyğun mənasıdır. Bu mənada ki, o ki, Kərbəla hadisəsinin anım günü, anım ilidir, bura toplaşmışıq, Allah şahidsən ki, əgər Kərbəla hadisəsində yaşamış olsaydın, mən Yezidin, məlun, Ömər ibn-i Sədin, zalim ibn-i Ziyadın yox, İmam Hüseynin dəstəsində olardım. Bu, onun mənasındadır. Bu, onun mənasını insanlara ifadə edir. Və unutmayaq ki, bu məsələdə diqqətli olaq. Məhz elə şəhadətin o cür gözəllik və şəhidlərin zirvəsi, yüksəlişi də məhz elə Kərbəladan keçir. Bütün şəhidlər bizim başımızın tacı, gözümüzün nuru, onların hər birinin ruhu qarşısında biz baş əysək də belə azdır. Bizim bu günləri burada rahat
bu söhbəti etmək, siz əzizlərimin də rahat bir şəkildə əyləşib dinləməkdə onların qanlarının, canlarının, ruhlarının payı var. Çünki biz 44 günlük böyük vətən müharibəsində o cür igid, cəsur, qəhrəman oğlanlarımızın, övladlarımızın o qanı naminə biz bu günləri burdayıq. Ona görə biz əsla şəhidlərimizi unutmamalıyıq və elə bu Babül Həvai Cahanın gecəsində bizim elə Həzrət Əbəlfəz eşqi ilə vuruşan əskər şəhid qardaşlarımızı da yad edək. Onlar da verdikləri sözü elə tutan mərd qardaşlarımızdır. Mən bir şəhidimizin haqqında, əlbət ki, adlarını çəkmədiyim bütün şəhid ruhları qarşısında üzr istəyirəm, aramızda, qəsəbəmizdə şəhid olan qəhrəmanlarımızın atalarından ola bilsin, analarımız da var, onları görmədiyim üçün deyirəm, amma aramızda bizim şəhid ataları olduğundan mən üzr istəyirəm. Yəni, hər bir şəhid elə bizim şəhidimizdir. Onlar əgər şəhid olana qədər o ailəyə nisbəti verilirdisə, onlar şəhadət zirvəsinə yüksəldikdən sonra o elin, obanın, xalqın, millətin, çünki o təkcə ailəsi üçün, öz ata-anası üçün, öz bacı və qardaşı üçün şəhid olmayıb. O, bu xalq üçün, o, bir millət üçün, bu ölkə, bu dövlət üçün o canından keçib. Ona görə hər bir şəhid elə xalqın, millətin, dövlətin şəhididir. Mən bir şəhidimizin haqqında, Allah ömürdən vəfa qıldı, biz də şəhadət arzusu ilə qatılsaq da Allahın təqdirinə təslimik, şəhidlik qismət olmasa da, amma 800-dən artıq şəhidimizin çıxarılmasında, onun yuğulmasında, namazının qılınmasında özüm Allah boynuma bir minnət qoyaraq iştirak eləmişəm. Biz sentyabrın 29-unda Füzulünün Kərimbəyli istiqamətində olarkən orada qardaşlarımızdan qazı olanlar var aramızda və aramızda elə məscid qardaşlarından Füzuli istiqamətində görüşlərimiz də olmuşdu, qarşılaşdıq bilmədən qarşılaşmışdıq. Amma mən istəyirəm bu gecə ki, Həzrəti Qəmər-i Muniri Bəni Haşim Babül Həvaiz Həzrət Əbəlfəz Lağanın gecəsidir deyə bir şəhidimizdən söz açam ki, o da elə Həzrət Əbəlfəz Laşıq idi. Sərhəd qoşunlarından xüsusi təyinatlı gizir əmirli Tofiq Şəmsəddin oğlu Cəlləbad rayonunun Göytəpə biz oradan qayıdıb onun ailəsi ilə, atası ilə də görüş edəndə Allah anasına rəhmət eləsin. Biz şəhidimizin cümə axşamına gedəndə ana övlad həsrətinə dözməyib ana da dünyasını dəyişmişdir. Allah ruhunu şad eləsin hər ikisinin. Atası danışırdı və biz orada o istiqamətdə əsgərlərimizlə onların arasında onun döyüş yoldaşları vardı danışanda. Deyir ki, biz mühasiriyə düşmüşdük. Əmirli Tofiq oruc halda vuruşurdu. Ramazan mübarəkdir, Ramazan ayıdır. Deyirdi ki, mən bilirəm şəhid olacam və hətta öz suyunu o əsgər yoldaşlara, qardaşlara verəndə bəs özün orucsan, niyə açmırsan deyə cavabı bu olub ki, mən bilirəm şəhid olacam. Amma istəyirəm qiyamətdə deyəm mən də ağam Əbəlfəzli kimi Qəmər-i Muniri Bəni Haşim Babül Həvaiz ağam Əbəlfəz kimi mən də suyum olsa da, su kənarında olsam da şəhid oldum. Biz elə bu böyük qələbəyə belə eşqi olan Hüseynçi Həzrəti Əbəlfəzlin bütün şəhidlər bizim baş taclarımız, gözlərimizin nurları, qurban olarıq onların atalarına, analarına, ailələrinə, övladlarına. Amma unutmayaq ki, bu böyük zəfərimizdə, qələbəmizdə bizim elə Hüseyn məhəbbəti,
Həzrəti Əbəlfəzlül-Əbbas məhəbbəti olan qardaşlarımız da çox idi. Odur ki, bu gecə Qəmər-i Münir-i Bəni Haşim ağanın gecəsidir. Mən zikri müsibətinə keçməzdən öncə, elə ki, İmam Hüseyn əleyhissalam xəbər verdi. Dedi, mən sizin hər birinizi azad edirəm. Sizin boynunuzdakı mənim imamlıq haqqım var. İmamı dövrün zamanın höccətini ki, müdafiə eləmək hər birinizin borcudur. Mən o haqqı sizin boynunuzdan götürürəm. Və hətta şamları söndürdü, çıraqları söndürdü. Dedi, insan üz-üzdən utanar da. Həzrət buyurdu ki, qaranlıqda hər kəs istəyir, getsin. Hər kəs istəyir, getsin. Və hətta o qədər uzaqlaşsın ki, sabahları mən köməksiz qalanda, köməyim olmayanda ucadan səslənəcəm, həlmin nasirin yansuruni, varmı mənə bir nəfər kömək eləyən? Əgər eşidib gəlməsən, kafir dünyadan gedəcəksən. Amma mən bu rüxsəti sənə verirəm. Gecə ilə o qədər hərəkət elə ki, sabah mən köməksiz qalıb imdada çağıramda bu fəryadımın aləmi eşitməyəsən. Baxın, bəzən yanında olanlara deyir gedin, amma bəzən uzaqda olanlara Həbib ibn Məzahirə, Müslim ibn Övsəciyə məktubnamə yazır ki, Həbibim, köməyim yoxdur, imdada gəl. Bəzən yanında olanlara deyir gedin, sizə ehtiyacım yoxdur, amma bəzən uzaqda olanları da yanına çağırır. Odur ki, mən biraz əvvələ qayıdıram bildiyimiz kimi, Qəmər-i Münir-i Bəni Haşim Babül-Həvaic ağa dünyaya gələndə elə uzun qollu, qamətli, rəna, baxışlı, kaman, qaşlı dünyaya gəlmişdi. Elə ki, Həzrət-i Əbəlfəzl əleyhissalamın dünyaya gəlməsini İmam Əli əleyhissalama xəbər verirlər. Həzrət xurmalıqda işləyərdi. Gəldikdə o uzun qolları öpərək bəka-buka ənşədida. Həzrət başladı ağlamağa. Xanım Zəhra salamullah əleyhə buyurdu, əmi oğlu Əlican, Ümmülbənin üzr istəyirəm. Həzrəti Əbəlfəz Ümmülbənindən onun da adı Fatimə olub, amma öz istəyi ilə çox iffət, ismət sahibidir. Oğlu Əbəlfəzli də Babül-Həvaizdir. Ana da Babül-Həvaizdir. O ki, təzə gəlin gəlmişdi, bir gün dedi, ya Əli, Seyyidi Mövlay, səndən təvəqqi ricam budur ki, məni adımla çağırmayasan. Buyurdu, niyə? Dedi, sən mənə Fatimə deyəndə, görürəm Həsən, Hüseyin, Zeynəb, Gülsüm ağlayır. Sün analarının adı da Fatimə olub. Bugündən məni Ümmülbənin, uşaqların balaları, bu uşaqların anaları deyə çağır günən. Və elə ki, Ümmülbənin görür Həzrət-i Əbəlfəzl dünyaya gələndə İmam Əli əleyhissalam qolların öpərək ağlayır, buyurur ki, Seyyidi Mövlay, olmayan balamız qüsurludur. Peyğəmbərin xəbərini söyləyir ki, bir gün gələr Kərbəla çölündə, səhrasında bu uzun qollar Hüseynin yolunda qələm olar, qət olar. Xanımın ədəbinə buyurdu ki, ağam, mövlam, seyyidim, nə qədər övladım ola, qurban ola Hüseynə. Ədəbə bax, mərifətə bax. Amma o vaxt idi ki, İmam Əli əleyhissalam Ramazan əl-Mübarəkdə mehrabda ki, yaralanmışdı başından. Gətirirlər İmam Həsən, İmam Hüseyn öz rəxtiqabına. İmamı öz yatağına uzadırlar. Artıq o yaranın ağırlığı imama təsir eləyir. O zəhərli qılıncla ki, İbn-i Mülcəmi Muradi lənətullah əleyh Həzrətə zərbə vurmuşdu. Həzrət narahat olur. Bir o halda Mürtəzanın saralıb bərgü xəzan tək rəngi, hərə bir no ilə oxşur eylur dil təngi. Həzrətin yanında Mədinəlilər də var idi.
öz balaları da diltənc qəlbləri ilə sıxılaraq müsibət anını. Ağlı Rəbbas o Hüseynin uzaboy sərhəngi, çəkilib cuşiyə səhqa qoyub üz divarə, gözünün yaşı xəlvətdə tökür rüxsarə. İmam Həsən bir tərəfdə, İmam Hüseyn bir tərəfdə, Həzrət Əbəlfəzli də ağlayır. Hal-ı iğmada göz açdı, çağırıb Əbbası. İmam Əleyhissalam o an idi ki, oğluna söyləmişdi ki, oğlum Həsən, Mədinəlilərə de hamısı çıxsın, Zəhranın balaları qalsın, son sözlərimi vəsiyyətimi eləyəcəm. Bu Zəhranın balaları qalsın, qalanları çıxsın deyəndə, Qəmər-i Muniri Bəni Haşim Babül-Həvaiz ağada onlarla çıxır, amma qapının ağzında dayanır uca səslə ağlayır. Mövla Əli oyananda o halda soruşur ki, Həsənim, o ucadan ağlayan kimdir? Buyurur, qardaşım Əbbas. Deyir, çağır gəlsin. Deyir, Əbbasım, sən niyə çölə çıxmışsan? Buyurdu, ya əbəta, deyir, Zəhranın balaları. Axı, mən Zəhranın balası deyirəm. Dedim, bəlkə son anda Həsənlə Hüseynlə məni ayırırsan, ona görə çıxdım kənara. Gəl bala yanımə, vardır başımın qovğası. Olasan bir gün Hüseynin sən oğul səhqası. Su ağır qiymət olar qiymətini, bilirsən özün, salasan yadıva onda atavın qəmli sözün. İmam Əleyhissalam Həzrəti Əbəlfəzlin əlin alır. İmam Hüseyni də çağırır, onun əlin qoyur Həzrət Əbəlfəzlinin əli böyük olduğundan Həzrət Əbəlfəzlinin əlinin içərisinə. Dedi, qeyrətli bala, tut bu Hüseynin əlini. Sənə tapşırdım oğul Fatimənin sevgili, istəkli balasın. Müşkülə düşsə Hüseynim açasan müşkülünü. Oğul, bir gün gələr Kərbəlayı müəllada, oğlum Hüseyni düşmənlər dövriyə alar, nə bada dünyaya görə qardaşı satasan, əmənnamə gələndə qardaşı qoyub qaçasan, tarix yazarlar yazır, o an idi ki, Həzrət Əbəlfəzl əleyhissalam görür ki, İmam Hüseyn əleyhissalam tək qalıb. Çünki Əli Əkbər şəhid olmuşdu, sonra ki, Həzrət Əbəlfəzl qalırdı. Hər şəhid olanda qardaş doğrudan insan üçün arxadır, dayaqdır. Mən üzr istəyirəm aramızda cavan qardaşın əlindən verən atalarımdan, analarımdan, bacılarımdan, qardaşlarımdan. İmam Hüseyn əleyhissalam üçün Həzrət Əbəlfəzl arxı idi, dayaq idi. Gəldi, buyurdu ki, qardaş, İcazə ver, mən gedim Nəhr-i Fırat, Fırat çayına Fəratdan su gətirim. O an idi ki, Həzrət Əbəlfəzl əleyhissalama baxanda buyurdu ki, qardaş Əbəlfəz, əntə sahibi livai, sən mənim bayraqdarımsan, axı səndən başqa kimim qalıb? Əkbərim öləndə, şəhid olanda, dedim Əbəlfəzl kimi mənim arxam var, dayağım var, qardaşım var. O an idi ki, icazə alır, gəlir Fərat səmtinə, tarix yazdığına görə mərhum Seyyid İbni Tavusun lühuf əsərində, mərhum Şeyx Müfid Əleyhir Rəhmənin müfidində, digər tarix kitablarında 80-a yaxın onlardan cəhənnəmə vasil edir. Amma o an ki gəlir çatır, o ana çatanda istəyir sudan içsin. O sərin suyu götürür əlinə. Fəzəkərə ətəşəl Hüseyn və əhlə beytihi. İmam Hüseyn əleyhissalamın və onun yarı ənsarının o susuzluq halını yadına salır. Və o suya baxır. Ya nəfsü min ba'dil Hüseyni huni. Ey mənim nəfsim, sən necə razı olasan Hüseyn və onun balaları susuz ola. Amma sən sərin sudan içəsən. Hazəl Hüseyni şaribil mənun və təşrəbinə baridəl məin. Hüseyn şəhadət şərbətini içsin, sən də sərin su içəsən, bu rəvadımı? Əlindəki suyu yerə tökərək nəhri
Fırat'tan kənarlaşır məşk sinəsində Nufəli Əzrəq lənətullahi aleyh Həzrətin sağ qolunu salır. Həzrət o su məşkini sol qoluna götürərək xeymələrə doğru hərəkət edir. O an idi ki, Həzrətin sol qolunu da qət etdikdə Həzrət o su məşkini ağzında istəyir Əli Əsqərə, xanım Rüqəyyəyə, Səkiniyə, Ümmü Gülsümə o suyu yetirə. Amma o məlunlar ki, o məşki nişan aldıqda oxla sinəsinə dəldikdə atın üzü xeymələrə doğru idi. Su yerə dağıldıqda Həzrət atın üzünü çevirir, xəcalətindən xeymiyə doğru yox, geri qayıdır. Və geri qayıtdıqda Hərmələy Kahili lənətullahi əleyh Həzrətin o sağ gözündən ki ox vurur, o yerə at üstdən gələndə bir təsəvvür elə, insan uca bir yerdən gələndə ilk öncə əllərini yerə atar. Amma uca boylu qaməti rəna olan Həzrət-i Əbəlfəzlin nə sağ, nə sol qolu yox idi. Üz üstə yerə yıxılanda uca səslə səsləndi. Ya əxa, ədrik, əxa, qardaş Hüseyn, hardasan, köməymə gəl. O zaman xanım Zeynəb səlamullahi aleyhə deyir, mən gördüm qardaşım Hüseyn Zülcənaha səvar olmaq istəyir, amma səvar ola bilmir. Dedim, anamın yadigarı, niyə Zülcənaha səvar ola bilmirsən? Bir əli belində buyurdu ki, bacım, əl-ahnin kəsərə zəhri, qardaşım Əbbasın atdan yerə inməsi ilə belim sındı. Belim sındı. O an idi ki, gəldi qardaşının başı üzərinə, o ahəni əmud ilə ki, başına vurmuşdular, qan başından axıb göz yaşına bələşmişdi. O anda gəlib çatanda Həzrət Əbəlfəzlin sözü bu oldu. Qardaşım Hüseyn, məni bağışla. Buyurur, niyə? Qardaşım, bu 34 ildə bir dəfə də olmayıb ki, sən gələsən, mən sənin əyğuğa qalmayam. Məni bağışla, sən gəldin, amma mən sənin əyğuğa qalxa bilmədim, qardaş. O an idi ki, İmam Hüseyn əleyhissalam buyurdu ki, dur, bahəm gedək. Buyurdu, qardaş, mən xəcalətliyəm. Rüqəyyəyə, Əsqərə su söz vermişdim. Amma mən xəcalətindən xeymələrə gedə bilmərəm. Qoy məni qalım burada. Yıxılıb Əbbasim Nəhrə Fərat üstə Belim sındı Zeynəb Əbəlfəzl öldü Yıxılıb Əbbasim Nəhrə Fərat üstə Belim sındı Zeynəb Ələmdar öldü Boyanıbdı qanə Vəfali sərdarim Livayı qurana vəfadar öldü Əbəlfəz belə çağırdı qardaş Hüseyn Gəl ardazan, gəl ardazan, gəl ardazan Hüseyn səs verdi aç gözlərin Gəldim əxa Başı yerlərdən alam Ətrafımı düşmən alır Dur razı olma tək qalan İmam Hüseyn gəldi Əbəlfəz dağanın baş üstə dedi Qardaş, qardaş aç gözü bir bax mənə Əbəlfəz dağa dedi Əbəlfəz dağa dedi Hüseyn İstərdim qucaqlayam səni Amma əllərim yoxdur Pərişanəm, nigaranəm, nigaranəm Amı desin ya Hüseyn Hay, ay, Dərdimin ay çarəsi gəl ya Hüseyn Dərdimin ay çarəsi gəl ya Hüseyn Gözümdə ox yarəsi gəl ya Hüseyn
Gözümde oh yaresi gel ya mısın? Yoktu yolum gel, düştü kolum gel. Yoktu yolum gel, düştü kolum gel. Yoktu yolum, yoktu yolum gel. Maşallah. Yoktu yolum, yoktu yolum. Sine vur derdimin ay çaresi gel ya mısın? Derdimin ay çaresi gel ya mısın? Gözümde oh yaresi gel ya mısın? Gözümde oh yaresi gel ya mısın? Yoktu yolum gel, düştü kolum gel. Yoktu yolum gel. Yoktu yolum. Yoktu gel, yıkılmışam toprağa deva de gel. Yıkılmışam toprağa deva de gel. Yubanma heymelerde feryat de gel. Zulüm ile düştü kolları bedenler. Gelibdi imdadime zehra de gel. Yoktu yolum gel, düştü kolum. Yoktu yolum. Yoktu yolum gel. Maşallah. Düştü kolum gel. Bir daha. Yoktu yolum gel. Düştü kolum gel. Bir daha yoktu. Gel qulağız yerdə qalıb, yerdə qalıb cismim Hüseyn bir kəfən. Yara vurur peykərimə hər gələn, yara vurur peykərimə hər gələn. Bu gözlərim yolda qalar gəlməsən, çarələrin çarəsi gəl yağız. Çoxdu yaram gəl, məzlum ağam gəl. Çoxdu ya... Bir ehtirami Əbülfəz ayağa. Məzlum ağam gəl, çoxdu yaram, çoxdu yaram gəl. Məzlum ağam. Yoktu yolum, yoktu yolum gel, düştü kolum gel. Dikkatim mende olsun. Yoktu yolum gel. Maşallah. Gel, gelmişəm amacı bəla olmağa. Gelmişəm amacı bəla olmağa. Qan qarışıb, qan qarışıb göz yaşıma canağa. Gelmişəm amacı bəla olmağa. Qan qarışıb göz yaşıma canağa. Düşdüm at üstdən o zaman torpağa. Ey ürəyim paresi gel ya Hüseyin mazlum ağa. Əbülfəz! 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 Gəlmişəm amacı bəla olmağa. Qan qarışım göz yaşıma canağa. Düşdüm at üstdən o zaman torpağa. Ey ürəyim parəsi gəl ya Hüseyn. Yoxdu yolum gəl, düşdü qolum gəl. Yoxdu yolum. Yoxdu yolum gəl. Yoxdu yolum gəl. Yoktu yolum. Yoktu yolum gel. Düştü kolum gel. Yasin'e vur tez gel Hüseyin dövremi düşman alıp. Tez gel Hüseyin dövremi düşman alıp. Kardeşin Abbas daha golsuz kalıp. Kardeşin Abbas daha golsuz kalıp. Gözüme dayan ox məni haldan salıp. Gözlerimin qarəsi gel ya Hüseyin. Yoxdu yolum gel. Düştü kolum gel. Bir daha. Yoxdu yolum gel. Düştü kolum gel.
Yoxdur yolum gəl. Düşdük oğlum gəl. Yoxdur yolum. Yoxdur yolum gəl. Aç kollar bir. Aman aman yıkılmışam toprağa deva dəncəl. Yıkılmışam toprağa deva dəncəl. Yubanma xeymələrdə fəryad əcəl. Zülm ilə düşdü qollarım bədəndən. Gəlibdi imdadimə zəhrad əcəl. Yoxdu yolum gəl. Ha. Yoxdu yolum gəl. Düşdü qolum gəl. Ah, hansı güruhin belə molası var? Şiyələrin həzrətlə bağlısı var. Hansı güruhin belə molası var? Şiyələrin həzrətlə bağlısı var. Fəratda qolsuz ölən ağası var. Şiyələrin həzrətlə bağlısı var. Şiyələrin həzrəti Əbbası var. Şiyələrin həzrəti Əbbası var. Azərbaycan ölkəsi Hüseynçilər yurdudur. Azərbaycan ölkəsi Hüseynçilər yurdudur. Hüseynə yaz saxlamaq Azərbaycan borcudur. Hüseynə yaz saxlamaq Azərbaycan borcudur. Allahümmə sallə alə Muhammedin və ali Muhammed. Bismillahirrahmanirrahim. Esselamu alel Hüseyin ve ala Ali ibn Hüseyin ve ala evladı Hüseyin ve ala ashabı Hüseyin. Esselamu aleyke ya ibn Resulillah, ya Hüseyin ibn Ali, ya Hüccetallahi ala halkih, ya Seyyidana ve Mevlana. İnna tevecehna ve isteşa'na ve tevesselna bike ilallah ve gendennake beyne yedey hacatina. Ya cihan inda Allah, eşhalena inda Allah. Eşkilen ya cihan inda Allah, eşhalena inda Allah. İlahi perverdigara anladım ya. Gencin oldu bu göz yaşlarını bizden riyasız ihlasla kabul eyle. İlahi bu tenziyemi ezanı bizden kabul eyle. İlahi bu muharremi ömrümüzün afirin muharremi karar verme. İlahi kalbimizden kini şüdureti şeytaneti vesveseni kenar eyle. İlahi amız imami zamanın zuhurunda tacil ila. Şehirlerimize rahmet ila. Gazilerimize şifaya acil keramet ila. Şehir ailelerine, atalarına, analarına, balalarına sabr-ı eyyubi keramet ila. İlahi bizleri bu mezhebde dini İslam'da sabit kademlerden karar ver. Bizleri amız imami zamanın sadık dostlarından ve sırdaşlarından karar ver. Bismillahirrahmanirrahim. Allahumma kulli veliyyikal Hüccet ibnil Hasan salavatika aleyhi ve ala abayih fi hazis sa'a ve fi kulli sa'a veliyyikal.
يَدْعُو فِيهَا سَبِيلًا بِرَحْمَتِكَ يَا